Salam, mən Anar Cəfərov, uşaq cərrahı uzmanıyam. Bugün sizə qısaca olaraq uşaq cərrahisi nədir, hansı xəstəliklərin müalicəsi ilə və cərrahisi ilə məşğul olub, o haqda bilgi vermək istəyirəm. Uşaq cərrahisi 0-18 yaş qrupu olan uşaqlarda cərrahi xəstəliklərin diaqnozunun qoyulması, əməliyyatı, əməliyyat sonrası dönəmdə bundan izlənilməsi ilə məşğul olan bir bölümdür. Bu xəstəliklər hansılardır? Qısaca olaraq yeni doğan cərrahisi, döş qəfəsində yerləşən orqanların cərrahisi, ağciyərlər, döş qəfəsi deformasiyaları, andan gəlmə ola bilər, bunlar qazanılmış ola bilər. Ondan sonra qarın boşluğunda yerləşən orqanların cərrahisi, qaraciyər, mədə, mədəaltı vəzi, bağırsaqlar, böbrək, sidi yaxarlarının əməliyyatları, bunlarda olan problemlər. Yəni, baş beyin sistemi, ürək damar sistemi və ətraflardan başqa bu 0-18 yaş qrupunda olan cərrahi xəstəliklərin diaqnozu və müalicəsi ilə məşğul olur uşaq cərrahları. Qısaca olaraq deyək ki, uşaqlardakı ginekolojik problemlər, döş qəfəsi cərrahiyyəsi, qarın boşluğu cərrahiyyəsini yerinə yetirir bizim bölüm. Uşaqları böyüklərin balaca bir versiyası olaraq düşünmək olmaz. Uşaq orqanizmi tamamən hər yaş dönəmində fərqli şəkildə inkişaf edir və ona görə uşaqların əməliyyatını buna görə təhsil almış, bu yolda ixtisaslaşmış cərrahların eləməsi çox vacibdir. Digər bir məsələ uşaqların psixologiyası, uşaqları yetişkinlər kimi deyil, onları əməliyyata hazırlamaq, əməliyyat dönəmi, əməliyyat sonrası dönəm böyüklərə görə daha çox enerji və bilgi tələb eləyir. Çünki uşaqların əməliyyat sonrası dönəmdə çoxlu travmalar ola bilir, ondan sonra xəstəxanaya getmək, həkimlə görüşmək qorxuları yaranır. Bunu ən minimuma endirmək lazımdır və bunu bu işdə peşəkar olan insanlar edə bilər. Bu qədər, izlədiyiniz üçün təşəkkür edirik. Sağ olun.